Bakının Xətai rayonunda bir ailənin 3 üzvü qətlə yetirilib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, fevralın 13-ü saat 16:30 radələrində paytaxtın Xətai rayonunda 1972-ci il təvəllüdlü Əhmədov Mehman Əhmədoğlunun, 1977-ci il təvəllüdlü Əhmədova Bikə Bədəl qızının və 2015-ci il təvəllüdlü Əhmədov Məhəmməd Mehmanoğlunun kəsici alətlə qətlə yetirilməsi barədə polisə məlumat daxil olub. Ailə üzvlərini qətlə yetirməkdə şübhəli bilinən 1999-cu il təvəllüdlü Əhmədov Əhməd Mehmanoğlu polis əməkdaşları tərəfindən saxlanılıb. Məlum olub ki, Əhməd 59, 191 və 272 saylı məktəblərdə təhsil alıb. O, bir müddət Rusiyada da yaşayıb. Ailədir da, indi büyün nəsə olubdur, indi psixoloji problemdə də biraz problem var. İndi ola bilər, atası anası da gəlir, nəsə deyibdir. İş vaxtı olur.